Nijde ninabədəsinin olması qətiyən yol verilməzdir. Rusiya dövlətinin cəmiyyətimizin mövqeyi aydındır. Qarağın Nijdə Hitler rejimi ilə fəal əməkdaşlıq edib və o hərbi cinayətkardır. Bu fikirləri Ağdamda erməni vandallığına məruz qalmış əraziləri ziyarət edərkən Rusiyalı politoloq Sergey Markov bildirib. O bizim qəlib Qırmızı ordunun arxa cəphəsinə təxribatçılar hazırlayıb göndərirdi onlar qətliam törətdilər. Bildiyiniz kimi, ermənilər Armavirdə də Nijdəyə xatirə lövhəsi qoymağa çalışdılar. Bu qərar təbii ki, ləğv olundu. İndi Nijdənin abidəsinin Qarabağda ləğv olunması və üstəlik onun adına salınmış memorial komplekslərin Ermənistanın bütün ərazisindən götürülməsi üçün çalışırıq. Bir daha qeyd edirəm ki, Nijdə düşmənimiz Adov Hitlerlə əməkdaşlıq edib və insanların öldürülməsinə kömək edən bir adam olub. Qatıldadı ki, Rusiya Siyasi Tədqiqatlar İnstitutunun direktoru Sergey Markov həmçinin səfər zamanı Ermənistanın mina xəritələrini hələ də Azərbaycana təhfil verməməsinə də fikir bildirmişdi. Rusiyalı politoloq düşünür ki, minalanmış ərazilərin xəritələrinin verilməməsi sülh danışıqlarının kobud şəkildə pozulması deməkdir.